üç övladını və həyat yoldaşını eyni xəstəlikdən itirən ananın faciəli həyat hekayəsi. Başımı qaldırıb, heç kimə baxmıram, həyatda ki, qoy heç kim mənim haqqımda heç nə bilməsin. Həm övladlarını böyüdüb, həm də ev dikən Samirə xanımın ağla sığmaz çətinlikləri. Yoldaşım Rəmidə gedəndə mən çadırdan evim var idi, çadır idi. Uşaqların şans mələyini qəhərləndirən istəyi. Demişəm, heç kəsdən heç nə istəmin. Qonşunu göz yaşına boğan bir deyil, iki deyil, üç ailənin dramı. Hamısı böyüyəcək, yaxşı olacaq. Və xəyalların gerçəkləşdiyi həmin gün. Bəzən həyatı səssizlik alır. Çünki edə biləcəyimiz heç nə qalmır. Sadəcə özünə çəkilib həyatın hazırladığı sürprizləri gözləməli olur insan. Bugün heç nə edə bilmirsə, dünən əlindən gələn hər şeyi etdiyi üçündür. Şans mələyinin qapısını döydüyü növbəti ailə məhz belə bir çıxılmaz vəziyyətdə qalan Rəhimovlar ailəsidir. Bir soyuq gün daha və biz bir soyuq gündə daha üşüyən ailəni düşünürük. Görəsən, bu dəfə hansı ailə bizim istiliyimizlə isinəcək, bizim qalayacağımız ocaqla isinəcək. Bu dəfə, sevimli tamaşaçılar, çox, həqiqətən də çox faciəli bir həyat tərzi yaşayan ailənin qonağı olacaq. Həyat imtihandır. Kimi gözəlliyi ilə imtihandadır, kimi zənginliyi ilə imtihandadır, kimi də yaşadığı hər bir dərdlə, sıxıntıyla, bəlayla imtihandadır. Elə isə Allah bizə bu imtihandan alnı açıq çıxmağı nəsib etsin deyək, dua edək və içəri keçək. Xoşbəxtlik, səadət və təbii ki, rahatlıq gətirmək üçün. Xəzər ailəsi yenə iş başındadır. Şans mələyi bu həftə hansı ailənin qonağı olacaq və hansı ailənin şansına çevriləcək? Gəlin, ailə ilə birlikdə tanış olaq. Allahım, məni övladımla imtihan etmə, demək hər valideynin duasıdır. Amma bugün qarşılaşdığımız əntiqə ana məhz bununla sınağa çəkilib. Bir deyil, üç övladını və həyat yoldaşını itirən ananın üç övladı ilə bərabər bu çətin şəraitdə yaşamağa məcbur olan Samirə xanımın faciəli həyat hekayəsini eşidəcəyik bugün. Nə qədər acı olsa da, bu gerçək bir hekayədir. Salam, xoş gördük. Necəsiz? Yaxşı olun, nə gözəl insanlar görürəm. Ayqqablarımı çıxardım. Yox, yox, mən ayqqablarımı çıxardıram. Necəsiz, yaxşısınız? Yaxşı olun, hər zaman təşəkkür edirəm. Çox sağ olun. Ay, çox sağ olun. O da deyəsən, qaynananızdır. Ay, maşallah, Allah uzun ömür versin. Nə gözəl, yox, yox. Deyir, insanın gərək başında böyüyü olsun. Böyük olan yerdə ruzu olar, böyük olan yerdə bərəkət olar. Böyük olan yerdə hər zaman üçün mehribancılıq olar. Bəli, amma indiki gəlinlər qaynana ilə yaşamaq istəmir, ay qaynana. Elə gəlin deyir, maşallah. Ağıllı gəlindi, indiki qızlara oxşamayım. Xoş gəlmişsiniz. Hə, xoş gəlmişim. Maşallah, maşallah. Gəlin görüşürüz. Allah razı olsun. Sağ olun. Oy, maşallah. Kamerada dalımızca gəlir. Çöldə qalıb deyəsən. Gəl, gəl, kamera, gəl. Keçək mi? Çox sağ olun. Yox, yox, evin böyüyü qabaqda keçsin, buyurun.
Bu günləri gəlmişik hansı ailəyə? Rəhimov Samirə, Məhəmməd Murad qızının ailəsinə. Mənim oğlum rəhmətə gedir. Allah rəhmət eləsin. Qaraciyər serozundan 3 uşaqla qalıbdı. Gəlin evin ailə vəziyyətdə budur. Yəni evin vəziyyəti. Evin vəziyyəti budur. Sadəcə suvaqlı 3 kiçik otaq. Göyərən, çürüyən taxta qapı, sınıq stol və stullar, döşəməsiz, tavansız bir ev. Əgər ev demək mümkündürsə təbii ki. Nə zamandır oğlunuz dünyasını dəyişib? O, bu il 10-cu ilə keçir. İki oğlan, bir qız, bir də yoldaşım da təzə əcən. Qaraciyər serozundan rəhmətə gediblər. Necə? İki övladın? Üç evladım. İki oğlan, bir qızım, bir də yoldaşım. Eyni xəstəlikdən rəhmətə gediblər qaraciyər serozundan. Gəlinim üç uşaqla qalıb, iki qız, bir oğlan. 10 ildir, 4 ilin gəlini olub da. Üç uşaq mı itirmişsiniz? Bəli. Başqa övladınız var mı? İki oğlum var bəli. Daha iki oğlunuz var. Qızımın da iki uşağı qalıb. Bunlar da gəlinin də uşağı. Bir də baxır da bitər zülümdən. Üç övlad itirmək, nə bilim, Allah. Çətin verir. Allah sizə necə səbir verib, dözüm verib. Mən belə də günüm xəlvət ağlamaqlarla keçir. Bəzi insanlar söyləyəcəyi çox şey varkən susar. Bəlkə də yaşadıqlarındandır, bəlkə də gördüklərindəndir. Bizi də susturdu eşitdiyimiz faciə. Qaraciyərin serozu, üç övlad, bir də atanı qara torpağın qoynuna verib. Sadəcə olaraq, dəhşətdir bu acıya qatlanmaq. Bir övlad deyil, üç övlad itirmək nə deməkdir bir ana üçün? Uşaqlarının böyüməyini ən çox, bunlar balacaydı, o qızın bu oldu, 9 aylıq qalıb, bu uşaqlıq qundaqda qalıb, bu qızı ilə fəxr eləyirdi, böyük qızı ilə. Bir gün işıq pulu yığan gəlmişdi, kişirvanı var idi, atasından işıq pulu yığan kişirvanı aldı, uşaq başladı ağlamağa ki, atamın pulunu niyə alırsan, atamın pulu yoxdur. Gəlinim də 4 ilin gəlini olubdu. Heç gəlinlik nə oldu? Nə oldu? Heç əlində körpə uşaqlar ilə qaldıq. Sadəcə suvaqlı 3 kiçik otaq. Göyərən, çürüyən taxta qapı. Sınıq stol, stullar. Döşəməsiz və tavansız bir ev. Əgər ev demək mümkündürsə, yağan yağışın divarlardan süzüldüyü çatlar və arzuların reallaşmasını gözləyən Rəhimovlar. Allah bu ailədən aldıqlarının yerinə sanki üç mələk göndərib. Mələk kimi üç uşaq. Atasına bənzəyən oğul, bibisinə bənzəyən qız. Sən atanı görmədən, əli bir görünmədən. Buna da böyük oğlumun adını qoymuşuq, Samir. 11-ci sinifdə oxuyanda son zəngində rəhmətə gedib böyük oğlum. 11-ci sinifdə, son zəngdə? Sinif, mən gözəl, ağlı, universitetə hazırlaşıb girməyə. O qız da yaş yarımında, toşun eynən atasıdır. O qız da bibisinə oxşuyur. Kopya. Bu yaşında belə nəvələrinə baxmaq üçün iş axtarırdı Əntiqanamız. Tez-tez ona gələn zənglərin məhz bununla bağlı olduğunu eşidəndə doğrusu çox sevindik. Yaxşı oldu annem, sağ ol. Yaxşı, yaxşı. İş istəyirəm, işləmişəm, onlar zəng eləyəsidirlər mənə ki, sən kömək edin.
Ne iş olur olsun. Ama bu yaşında ne işte? Hiç ne olmaz. Kızımın uşaqları kalıbdı. Atası atıbdı, onlara bakmak lazımdı. Atası atıbdı? Atası atıbdı, uşaqlara bakıram. Bir kız, bir oğlan. Kız onun sinifte oxuyur, oğlan da altıda. Bu da qonşudu, Allah'ın şahidi, bu da gəlinim. Bütün qonşuları da çağıra bilirsiniz. Burada evimiz satıb, uşaqlar kalıb mənim üdümdə. Entiqa anamızın 3 övlad, bir həyat yoldaşı itirməsinin dərdi bir tərəfdən, qızı dünyasını dəyişdikdən sonra uşaqlarını atıb çıxıb gedən atanın məsuliyyətsizliyi, qəlbsizliyi bir tərəfdən. Ana bilmir, oğlunun balalarına baxsın, yoxsa qızının balalarına. 5 ildir uşaqların üzünü görmür. Ananın 40 gün uşaqların üzünü gördüyü. Yine sağ olsun, gəlin balalarına baxır, at üstümə çıxıb getməyibdi. Bu gəlinə baxır. Bu öz uşaqlarına baxır. Öz balalarına. Siz də qızınızın uşaqlarına baxırsınız. 5 ildir. Cümlələr o qədər yüngül gəlir ki, bu yaşananların ağırlığı qarşısında. Nə təskinlik verəcək söz tapdım, nə də səbir diləyəcək cümlə. Elə biz də sustuq və onların susqunluğunu burada anladıq. İstəmirəm, heç kimin ürəyin ardına görə başım qaldırıb, heç kimə baxmıram. Hətta ki, qoy heç kim mənə haqqımda heç nə bilməsin. Qoy bilsinlər, yəni biz insan olaraq bilməliyik sən yaşadıqlarını. O qədər də nuruzlusən ki, o qədər də... Bir dəqiqə, qurban olun. Entiqa anamız iş sahibi ilə danışarkən biraz Samirə xanımla söhbətləşmək qərarına gəldik. Demə, qaldıqları bu evdə Samirə xanım həyat yoldaşı rəhmətə gedəndən sonra özü tikib. Elə usta köməkçisi də özü olub, ev sahibəsi də. Həm uşaqlarını böyüdüb, həm də ev tikib. Qab yuyur hal-hazırda. Bəli, dönər pişirilən yerdə qab yuyur, oraları silir, təmizləyir. İndi başqa yerdən iş baxmaq ora çətindir. Oraya 57 yaş var, eləyə bilmir bəzi işləri. Ona görə biraz yüngül iş istəyir ki, çoxumuza qab yumaq olmasa da sadəcə silib süpürmək olsun, heç olmasa. Bəli, təmiz gəlir. Bəli, təmiz gəlir. 55. Yox, cavan. Öz işini cavan anlayır, cavan. İşə götürsünlər deyən elə deyir ki, işə götürsünlər. Sadəcə suvaqlı 3 kiçik otaq. Göyərən, çürüyən taxta qapı, sınıq stol, stullar. Döşəməsiz və tavansız bir ev. Əgər ev demək mümkündürsə, yağan yağışın divarlardan süzüldüyü çatlar və arzuların reallaşmasını gözləyən Rəhimovlar. Bir şey soruşum, 10 ildir həyat yoldaşın yoxdur, 10 ildir. 10 ildir həyatında deyil. Ya 10 ildə sənin ən böyük sıxıntın nə olub? Düzdür, anası yanındadır, nur üzlü. Sıxıntım olub ki, yoldaşım rəhmətə gedəndə mən çadırdan evim var idi, çadır idi. İçi fanerka idi, kağız fanerka, üstü çadır idi. O çadır evə gətirdim, 3 dənə uşaqla yoldaşım rəhmətə gedir. Elə bir burada vəziyyəti pisləşdi, götürdü, yabardıq kəndə. Orada 21 gündən sonra rəhmətə getdi. Sonra uşaqları götürdüm, gəldim bura, öz evimə.
Çadırın içində külək əsəndə qorxurdum ki, uşaqların üstünə düşər. Kredit götürə-götürə az-az pul düzəldik, pensiyadan biraz köməkli də ata-ata bitər, evi düzüb qoşmaq mənim üçün çox çətin olub. Ev düzəltmək mənim üçün çox çətin bu olub. Bu evi tək başına. Bəli, özüm. Tək başına. Bəli. Qonşular gəlib, biri mən iki sıra daşı örüb, elə olub fəhləyə verməyə pulum olmayıb, palçığa özümü qatmışam. 24 yaşım var idi yoldaşım Rəhmətə gedəndə. 24 yaşında özünə bu evi qurmuşsan. Bəli. Özünə öz palçığını vurmuşsan. Kömək eləmişəm də, yəni elə olub ki, fəhləyə pulum çatmayıb. Verib bilməmişəm pulumu fəhlənin, özümü qatmışam. Bəzən də düşüb oradan gəlib, qatıb verib mənə ki, vedrəyə doldur, heç olmasa yarı-yarı da olsa ver mənə qaldır. Doğrusu fikrimiz Əntiqanada qalmışdı. Görəsən, iş baxımından razılığa gələ bildilərmi? Alındı mı işin xala? Alındı, bəli. Xeyirli uğurlu olsun. Şirinlik Allah qoysa, alaram sizə. Ay! Xala, biz sənə şirinlik verməliyik. Allah qoysa. Xalanın əynə qurban olun, iş tapıb deyir ki, şirinlik məndən sizə. Allah qoysa. Gəlinim də özüm oxşuyur. O da elə də, ürək. Deyirlər ki, mən getdiyim yerə... Xeyir, bərəkət. Hə, gətirirəmmiş. Gətirirəmmi, xala? Yüzün nurundan bilinir. Ay, sənə qurban olun. Maşallah, qızım. Yani. Allah sənə bundan sonra inşallah ya Rabbim, ey yeri göğü yaradan Allah'ım, bundan sonra her zaman güzel gün göstersin. Çok sağ ol. Bütün acılarını çok unuttursun, bütün derdini amin, unuttursun, amin, bütün sıkıntını olsun. Unuttursun. İnşallah çektiğin eziyetlerin geride kalsın. Şans meleğinin bu eve baş çektiğini duyan qonşu da haya geldi. Qonşunun derdini, ihtiyaçlarını dile getirmek için. Allah belə qonşulardan razı olsun min dəfə. Gəlin dayı, gəlin. Yo, gəlin, mən sizə bir iki sual verəcəm. Gəlin dayı, keçin. Qaqaş, sən yol ver dayımıza. Gəlin dayı. Xoş gəlmisiniz ya da mən xoş gəlmişəm. Necəsiniz dayı? Şükür Allah. Yaxşı olasınız inşallah. Adınızı öyrənim. Sabir. Sabir dayı. Sabir dayı, bu qonşuları necə tanıyar, necə bilərsən dayım? Necə tanıyar? Kasıbçılıqla, cırmaq-cırmaq ev eşiyi cəndiblər. Əlimizdən gələni biz də əl tutmuşuq, kömək eləmişik. İndi gücümüz çatanı eləmişik. Yoldaşı da rəhmətə gedəndən sonra yavaş-yavaş, xırda-xırda, balaca-balaca cəldi, bax gördüyümüz budur. Göz qabağında. Dayının göz yaşları sizin üçün axır. Valla belə qonşu hər kəsə nəsib olmaz. Qohumluğunuz var mı, xala? Qonşu yox. Heç qohumluğunuz da yox. Yox. Deyir, yaxın, uzaq qohumdan yaxın qonşu. Yaxşı. Hiss etdinizmi? Ay dayı, göz yaşlarına qırma. Hiss etdinizmi yəni o qonşuların istiliyini, münasibətini? Çox gözəl, çox gözəl. Bütün qonşular gələ, görəsiz necə. Hamısı. Elə bir açmışamsa, məsələn, evdə kişi xeylağı olmayıb, demişəm ki, məsələn, lamışqa dəyişmək lazımdır, gəlbilər, kömək eləyiblər, nə bilim, bir krant xarab olubsa, gəlmiş, demişəm ki, məsələn, bu xarab olub, mənə köməkli eləyin, gəlib kömək eləyiblər, ən çox da elə sabir dayı. Elə bir qardaşımızdır da, hər şeyin elə, qardaşımızdır. Borcumuzdur, müsəlmanıq, eləməliyik. Nə gözəl dedi, müsəlmanıq, nə gözəl dedi dayımız. Ev artıq xəyala çevriləcək. Şans mələyinin edəcəyi köklü dəyişikliyə ev sahibləri necə reaksiya verəcək? Sabah şans mələyində. Analarımızla danışdıqca evin balaca sakinlərini unutduq deyəsən. Evin balaca oğlu demə Rəşad Sadıqovun böyük pərəstişkarıdır. Çünki elə özü də futbolçudur. Necə oxuyuruq? Əla. Maşallah, necə də qiymətlərimiz?
5 dört. 5 dört? Mende de 5 dört. Aferin. Mende de yakışıklı. Sen de dört. Bu sınıf numarındasıdır. Bu kız sınıf numarındasıdır. Atasının kopyası sınıf numarındasıdır. Maşallah, deməli üçümüz de əla oxuyur. Ay, üçü de birbirinə bənzəmir ha. Biri bibisi, biri atası, biri dayısı. Ha? Maşallah, Allah saxlasın. Nə istəyirik? Öncə səndən başlayaq Samir. İgid, nə istəyirsən İgid? Mən Rəşad Sadiqovdan görüşmək. A, bu Rəşad nə popülərmiş, bu Rəşad nə popülərmiş. Rəşadla görüşmək istəyirsən. Niyə? Futbolist olduğuna görə. Sən də mi futbol oynuyorsan? Bəli. Aferin. Necədir futbolla aran? Yaxşı. Hani sən diplomların, medalların? Onu sevdim. Qaç gəti görüm, baxım onlara. Var mı, buradadır mı? O Yunan-Roma güləşi ilə məşğul olub, oradan varıdır. Olsun, gətir baxaq, göstərək, hər kəs görsün. Sən kimi görmək istəyirsən? Ümumiyyətlə, nə istəyirsən? Kimisə görməyə məcbur deyilsən, yəni, nəsə istə. Mən milli rəqsçi olmaq istəyirəm, rəqsdə məşğul olmaq istəyirəm, milli. Sevirsən, yəni, rəqsdə. Day, sən nə istəyirsən? Mən istəyirəm, bu balalarımızın günü xoş olsun. Evləri sağ olsun. Biz gördüyümüzü görmüşük, əsas bu balalardır. Əsas balalardır. Çox sağ olun. Dayı. Sağ olun, siz də sağ olun. Xala, nə istəyirsən? Balalarımın xoşbəxtliyini. Bir də sizin, hamınızın, sizin bir gəlişiniz bizə çox gözəl oldu. O qədər razı oldum. Sizdən Allah razı olsun. Ay, cümləmizdən. Siz ki, belə bir ailəni saydınız, gəldiniz. Sizə dünyada xoşbəxtlik, can sağlığı, var da öyle, hamısını arzu oluyorum, hamısı olanda yaxşı olur sizdə. Hamısı olanda yaxşı olur. Kaynanam əziyyət çəkir onların hamısından ona görə. Hamısından da sağlıq olsun, pul olsun, hər şey olsun. İnşallah. Bizim için sizin yolunuzda çekilen əziyyət deyil, borcumuzdur, vəzifəmizdə. Samira, nə istəyirsiniz? Yəni, evimizdə nəyə ehtiyac var? Nə istəyirik? Evimizin ən çox remonta ehtiyacı var. Evin üstündən yağış yağanda evin ortasında qablar düzürük ki, yağanda, məsələn, ayağımızın altısı olmasın. Ən çox remonta ehtiyacımız var. Ən çox təmirə ehtiyacımız var. Yəni, bacardığın qədər sən özün eləmişsin. Özüm eləmişəm, elə şeylər var ki, məsələn, eləmişəm, amma başım çıxmır deyənə, kişi qeylağı yoxdur, başım çıxmır deyənə bəzi şeyləri dəqiqliyi ilə bilmirəm, əyri eləyiblər, düz eləyiblər, yəqin ki, əyri eləyiblər ki, evin üstündən yağır. Əyrilik var evdə. Ümumiyyətlə, evdə qapılarda da yaxın durmaq olur. Duranda baxarsan, nəm hamısı. İçəri vurur. Hə, bu tərəfə çönürsən, soyuq ilə bir dolur. İçin o tərəfə çönürsən, böyrək yansı yoxluyur. Yəni, heç bir istədiyiniz yoxdur, geyimdən, keçindən, nə bilim, nədən, ayıqqabdan, gödəkçədən. Hamısını xoş deyilsin. Bir gündə 10 dəs versən dəyişik deyil. Qız ki, qız. Valla elədir. Oğlana bir şalvar versən, 3 il, 5 il geyinlər, heç deməz ki, başqa şalvar istəyirəm. Bunlar yox amma. Amma qızlar... Bunlar mənə oxşayırlar. Xala, sən nə sevirsən geyilib keçin? Paltar, hər gün bir dəs paltar. İnşallah. Bir sezonu keçirək bəsdir. Mən elə fikirləşirəm, bir paltara o qədər önəm vermək düzgündür. Əsas o da ağıllı olsunlar. Olsun, amma onun da öz yaş dövrü var ki, onu sevdiyin dövrü var. Bir ana övladını 9 ay qarnında, 3-5 il qucağında, ömür boyu qəlbində daşıyar. O övladın da, böyüyüm, səni saraylarda yaşadacam ana, deməsi ən böyük xoşbəxtlikdir. Sadəcə deməsi belə. Mən şəxsən onlara istədiyim, məsələn, dərslərini yaxşı oxusunlar, məsələn, atasızdırlar, getsinlər instituta girsinlər, özlərinə bir gün ağlasınlar. Həmişə deyirlər, deyirəm, amma biz deyir oxuyacağıq, sən deyir, böyük villalarda yaşadacaq. Ay, inşallah, onda mənə də qonaq çağırarsınız. İnşallah. Bunlar Ramilin qızlarıdır bunlar. Ramilin qızlarıdır. Atan kənd yerində böyüyüb, kənd oğlan olub, indi əkinlə, biçinlə məşğul olub. İstəyirəm elə yerlərdə, elə məsələn, birincisi növbədə insan olsunlar. Əlbəttə.
dinlərini, insanlıqlarını itirməsinlər. Sonra da elə yerlərdə, elə məsələn insan kimi elə yerdə olsunlar ki, onlara həmişə desinlər ki, bizdə rəhmətli Ramil var idi, onun evladları falan yerdədir. Gedək onlara bir onların yanına, bəlkə bizim bu işimizi düzəldir. Bax elə bir olmaqlarını istəyirəm. Bax görürsünüzmü? Yenə də istəyir ki, yaxşı olasınız, əli açıq olasınız, yenə də atanızın adını ucaldasınız. Xeyirxah olasınız. Diplomlarını tapmadın, medalı da. Ooo, tax görün medalını. Tax görün medalını, hər kəs görsün. Azərbaycanımızın fəxrini, qürurunu hər kəs görsün. Bu nə medalıdır? İnanıram, üzərə güləşdən, çürdəmirdən gətirmişdim. Müəllimin adı nə idi? Əsgər müəllim. Əsgər müəllim, çox sağ olun, biz sizə çox təşəkkür edirik. Yunan Roma güləşində oğlumuz 3-cü yerimi tutmuşdun. 3-cü yeri tutub afərin ola maşallah güləşdən Kürdəmirdə halal olsun. Fab Boya təqdim edir. Baş sponsorumuz Fab Boyası yeni bir yarışmaya start verdi. Ancaq belə bir fürsət Fabdan olardı. Sadəcə nə edirik? Oturduğumuz yerdə 1000 manat qazanmaq üçün Fabın hər hansı bir məhsulu ilə selfie çəkdiririk. Bu qədər asan. Daha sonra çəkdiyiniz bu selfini fabboya.az Facebook adresinə göndərirsiniz. Yarışmamız aprel ayının 15-inə qədər davam edəcək. Mükafat isə aprel ayının 24-ündə təqdim olunacaq. Birinci yeri tutana 1000 manat, ikinci yeri tutana 800 manat, üçüncü yeri tutana isə 500 manat məbləğində pul mükafatı veriləcək. 16 yaşından yuxarı hər kəs qatıla bilər. Əlavə məlumatı almaq üçün fabboya.az Facebook səhifəsinə və yaxud da fabboya.az web səhifəsinə daxil ola bilərsiniz. Fabboya, həmişəki kimi elədin də. Fabboya təqdim edir. Sizin evinizi də rəngləmək lazımdırsa gəlim. Fab boyası gəlsin. Hamı bilir ki, əgər fab boyası ilə rənglənirsə, 4 mövsüm, hətta bir ömür boyu evinizdə rahat oturursunuz. Çatlamır, zərbələrə, cızılmalara qarşı dözümlüdür. Ay nəmişdikdən sonra, qardan, borandan, yağışdan sonra dərd almır sizi ki, ay Allah, təzdən boyayacam. Yox, çünki ən keyfiyyətli boya fab boya. Mən də artıq alışmışam, sevimli tamaşaçılar. Hətta bu işi sevmişəm, sevimli tamaşaçılar. Hər an iş dəyişdirə bilərəm, sevimli tamaşaçılar. Bir də onu qeyd etmək istəyirəm ki, hər dəfəsində evə gəlirik, təmir olunan evə maraqlanırıq ustalarımızla ki, vəziyyət necədir, işlər nə yerdədir. Fürsətdə bu fürsət mən də boyuyuram. Çox asandır fabla boyamaq. Qeyd etmək istəyirəm ki, həm də bərəkətli boyadır. Qaysaq vermir, qopmur. Qopmur. Başqa boyalar görsən vurursuz var ya, evdə bir damcın bir turbaq nəmli olan kimi olsaqdan qaysaq verir. Həqiqə belə, elə bir şişir biraz, biraz da tökülür. Amma fab çox gözəldir, yəni biz özümüz evlərdə bundan istifadə edirik. Premium keyfiyyətlidir sevimli tamaşaçılarımız fab boyası. Həqiqətən də cızılmalara, zərbələrə qarşı davamlıdır. Nə dərəcədə təsdiqləyirsən bu sözü usta? Çöl şəraitinə qarşı, yəni deyir suya, günəşə, çöl şəraitinə. Çox yağışlı yerlər var məsəl üçün. Sürəkli durmadan orada yağış yağır rayonlarda, kəndlərdə və yaxud çox günəşli. Hər cəhətdən yəni təsdiqləyirəm. İstər günəşli olsun, istər nəmli olsun, fərqi yoxdur. Yəni hər cəhətdən həqiqətən də çox keyfiyyətli boyadır. Yəni günəşdə çox öz keyfiyyətini itirmir, rəngini itirmir. Yəni uzun müddət rəngi qalır. Rəngi qalır uzun müddət. Çox da gözəl rəngləri var fabın. Çox gözəl rəngləri var fabın. Heç vaxt mənə hazır divarı həvalə eləmirlər, güvənmirlər, normaldır. Başımı qatmaq üçün deyirəsən, ged o divarı rənglə. Məndən sonra təzdən əylirsiniz, hə? Fabla rəngləyin, fabla rənglənin. Fab boyası Azərbaycanda nömrə bir boya. Biz sadəcə demirik, həm də sübut edirik. We'll be right back.
fabla təmir edin, bir dəfə edin, ömür boyu bəs edin. Atanın, babanın yoxluğu çox böyük bir boşluq qoyub bu ailədə. Həm qəlblərində, həm də evlərində. Mağazində görmüşəm, nəsə xoşuma gələn bir şey. Deyirəm ki, balam işləsəydi, bunu mən alardı. O da mən o qədər çox istəyirdi. Sonra tez vazgeçmişəm oradan ki, mənim Ramilim yoxdur. Nə idi o gördüyün mağazada? Nə bilim, xoşum gələn şeylər olubdu. Məsələn, nə idi? Gördün, dedin onu mənə Ramilim sağ olsaydı alardı, Samirim sağ olsaydı alardı. Paltar görmüşəm, əhqab görmüşəm, xoşum gələn şeylər. Deyirəm, o dursaydı, bunu yoldaşın alardı, onu uşaqlarını alardı, bunu mən alardı. Olub, elə bir fikirlərim. Sonra tez özümə gəlmişəm ki, yoxdur axı Ramil. Bunlar yayda Şəkiyə gələndə görürəm atalar gəlir, heyvanımızın qırağı Piləkəndi gəlir, orada durur, gülür, danışır. Bunlar hansı ki Şəkidən geri qayıdır, həmən gecə gəlir yuxumda belə yenə elə durur, qaşqabaqlı bir də görürəm yoxdur. Yəni ki, uşaqlarım getdi. Orjuna ayar olur. Allah heç anaya göstərməsin mən çəkdiklərimi, heç anaya arzulamaram, heç kimə, heç kimə, heç valla düşmənimə də istəmərəm. Bir gün bu qonşu gəldi bizə, dedi ki, bənə şey nə istəyirəm, dedi Sabir da, xan kebabı istəyirəm. Getdi, 10 dəqiqə keçmədi, kebabı pişirdi, götürdü, gəldi. Əgər onu yeməsəydi, o mənə dərd olardı, böyük dərd olardı. İşdiyiniz ana tut, işdir, sutqa ilə gedir işə, bizə tapışırır, qaynanası gəlir, baxır. Uşaqlar da böyüyəcəklər. Allahın köməyi ilə böyüyəcəklər. Hamısı böyüyəcək. Yaxşı olacaq. Evin balaca sakinlərini hər nə qədər dilə tutmağa çalışsaq da, bizim gözü tox mələklərimiz şans mələyindən heç nə istəmədi ki, istəmədi. Amma biz də şans mələyi olaraq əlimizdən gəldiyini onlardan əsirgəməyəcəyik. Başqa bir özəl istəyiniz varmı? Bax, gedirəm, ha. Hə? Özəl istək. Nə bilim, idman ayaqqabısı, nə bilim, idman forması, nə bilim, nə? Onları o qədər gözü tox öyrətmişəm ki, mən... Mən sifdə işləməmişdim, indi hal-hazırda işləyirəm. İşləməmişdən qabağa... Ha, işləyirsən indi? Bəli, işləyirəm. Harada işləyirsən? Dispeçer işləyirəm. Telefonlara baxıram və özəl bir şirkətdə dispeçer işləyirəm. Aha, Allah razı olsun. Bundan qabağa işlə... Amin. Bundan qabağa işləməmişdən qabağa pensiya alırdıq, təkcə pensiyaya baxırdıq. Bunu elə bir 8 yaş tamam olana qədər 240 manat pensiya alırdıq. Bunlar o qədər belə öyrətmişdim ki, bax, hər çöldə mamadan heç nə istəmirəm, birdən pulum olmaz, pis olaram. Məsələn, deyirdilər ki, mama, pensiya alanda borcumuzu verəndən sonra, mağazin pulunu verəndən sonra filan şeyi alarsan. Pensiya alandan sonra, mağazinin borcunu verəndən sonra filan şeyi alarsan. O filan şey nə idi? Şokolad idi. Yəni, ona görə... Məsələn, demişəm, heç kəsdən heç nə istəməyin, birdən deyərlər ki, hə, ataları yetimdir, nəsə istəyir, məsələn, nəsə deyərlər sizə, heç vaxt elə şey istəməyin, heç kəsdən heç nə istəməyin, heç kəsə heç nə deməyin, nə iz varsa gəlin mənə deyin, mən imkan çatdığım qədər alacam, mən imkan çatdığım qədər eləyəcəm. Ona görə də gözləri toxdular, şükür Allaha. Gücüm çatdığı qədər eləmişəm bu ömrümdə. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurub ki, yetimə deyir əl tutmaq o qədər önəmlidir, o qədər vacibdir ki, o qədər savabdır ki, tam onun söylədiyi, buyurduğu kimi söyləyə bilməsəm də. Hə, Samir, məndən istəmək olar amma, anası icazə ver. Uşağın gözünün odunu almışsan, Allah eşqinə, icazə ver. Hə, bir içdiyim himcim elə ki, olar.
Yox, mən bir söz demirəm. İstəkləri varsa desin. İstəsin. İstə. İstə oğlum, istə. Qarşında duran bir şans mələyidir. Şans olsun. Cümləmizdən. Hə, istə. Valla məndən istəmirsən, öz cümlümdən almayacaq. İstə, şans mələyi alacaq, istə. Rəşad Sadıqovun imzalı tofa. Ay, Rəşad Sadıqovun ya. Rəşad, Allah aşkına, gəl bu uşağa imzalı top ver. Gəl bu uşağa paltar ver imzalı. Ne bileyim, imzalı bir krasovka ver. Ha, ne görmüsən, ne istəyirsən o ayakkabı, idman ayakkabısı, ne renkdədir? Gördüyüm kırmızı. Kırmızı ayakkabı. Qırağında qara da var mı? Qara, ben. Kırmızı qara. Hı, bildim. Milli, yox, milli paltar deyimini istəyirəm. Milli paltar. Rəksin milli paltar deyimini. Sən? Paltar. Sen de paltar. Milli rəqs yoksa böyle. Hadi paltar. He, şans meleği gitsin. İş başına gitsin. Selam. Necəsən? Yaxşı ol. Sen kimsən? Sabir dayının oğlu. Sabir dayının oğlusan. Yaxın gel, bəri gel. Gel. Sadəcə suvağlı 3 kiçik otaq. Göyərən. Çürüyən taxta qapı, sınıq stol, stullar. Döşəməsiz və tavansız bir ev. Əgər ev demək mümkündürsə, yağan yağışın divarlardan süzüldüyü çatlar və arzuların reallaşmasını gözləyən Rəhimovlar. İnşallah hər şeyiniz yaxşı olsun. İnşallah hər şey dilədiyiniz kimi olsun. 3 il, 5 il, 10 il sonra qaqaşımız da böyüyəcək. Elə bir övlad olsun ki, elə bir qardaş, elə bir oğul, elə bir nəvə olsun ki, bütün boşluqların yerini doldursun. Sən qaldaş istərsən. Qalım sizdə. Can, çox sağ ol. Çox sağ ol. Çox təşəkkür edirəm hala. Allah səndən razı olsun. Dualarım bizimlə olsun. Qalardım ama mənim də bir oğlum var. Allah sağ olsun. Allah sağ olsun. Bütün bu məsələləri də oğlumdan bilirəm yəni. İdman ayaqqabısı və s. və ilə. Allah saxlasın. Biraz evləri gəzək Samirə, görüm nələr edə bilmisən. Buradakı çatlar, bu nəmişlik yuxarıdan axan sudan irəli gəlir. Bəli, şifrin üstündən su axır. Bura nəmişdir, elə bə, hər dəfə elə qopaqlanır, tökülür. Düzətsək də, neynəsək də yenə qopaqlanır, tökülür. Su nəmi. Çünki evlər yan-yanadır, qonşularla biçir. Onların şifrin suyu tökülür. Və bu uşaqların otağıdır. Uşaqların otağıdır. Bəli. Bunların da otağında nəm var, nəmişlik var. Və baxırıq evin bu hissəsində də, tavan hissəsində də bir şey eləyə bilməmsən, Samirə, heç bir şey... Yuxarısından axırdı yenə. Şifirlər üstü sınıqdır. Elə bir ki, bir dəfə vuruldu şifirin üstü. Vurulandan sonra elə yaxşı vurulmalıdır, bir də söhdülər. Təzdən başqa usta gətirdim, bir də söhdülər. Oca şifirlər qırıq-qırıqdır deyənə evdən damır. Yağış yağanda evin içərisində qab qoyuruq ki, daman, məsələn, uşaqların ayağının altını nəm eləməsin. Gücümüz çatdığı qədər önəmli olan evdəki təmizlikdir. Amma təmizlik təmirlə birləşəndə bəh-bəh olur. Olur, dünya gözəl. Hamam tualetin qapısında problem var. Allah köməyiniz olsun, çox sağ olun. Bunu yaradanlara da, bu verilişi yaradanlara da, təşkilatçıların hamısına da Allah köməklər olsun. Sponsorumuza da Allah razı olsun. Çox sağ olun, çox təşəkkür. Ruhi yoldaşlarımıza dedim ki, sizə böyük, yüksək yerlər, vəzifələr arzuluyuram. O cümlədən də sizə. Çox sağ olun. Bizim üçün ən yüksək vəzifə Allahın qatında yüksələ bilməkdir. İnşallah Allah bizi oralara çatdırsın. Sağ olun, çox sağ olun. Sağ olun. Allah razı olsun. Cümləmizdən. Bu ev artıq xəyala çevriləcək. Şans mələyinin edəcəyi köklü dəyişikliyə ev sahibləri necə reaksiya verəcək? Sabah şans mələyində.
qarşılamışdınız, mən yola salıram. Buyurun, sağ olun, sağ olun. Bye bye. Bye bye. Bye bye. Sağ olun. Sağ olun. Sağ olun. Mən də gəlirəm, sağ olun. Bəli, sizə sözüm var sevgili tamaşaçılar. Əziz xalqımız, biz gedirik. Amma ustalar indi bura gəlir. Evin son halını görəcəksiniz. Bəli, qapını da bağladıq. Bu qapını bir daha açacağıq. Və açanda son halını siz görəcəksiniz. Elə isə, ya Allah! Sabahlar var deyirəm. Bugün edə bilmədiyimizi saxladığımız sabahlar. Ümidlərin sevdiyi sabahlar. Ümid olduqdan sonra isə hər gün yeni bir başlanğıcdır. Sabahda həm bizim, həm də Rəhimovlar ailəsi üçün başqa bir gün olacaq. Bambaşqa bir gün. Onların həyatını birdən-birə dəyişən yeni bir gün. Bizə onları həyata keçirmək, sizə isə İzləyərək dəstək vermək düşər.